Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva dekabrın 6-sında Şamaxı rayonunda Şanxəndan türbəsinin ətrafında aparılan abaddlıq işləri ilə tanış olublar. Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov görülən işlər barədə dövlət başçısına və birinci xanıma məlumat verib. Son illər Azərbaycanda tarixi, mədəni, dini abidələrin bərpası istiqamətində əhəmiyyətli layihələr icra olunur. Bu layihələr davamlı xarakter almaqla ümumilikdə tarixi mədəni irsimizin qorunub-saxlanılmasında, gələcək nəsillərə ötürülməsində çox mühüm rol oynayır. Bu bağımdan Şamaxıda Şah Xəndan türbəsinin ətrafında geniş abadlıq işlərinin aparılması da xüsusi əhəmiyyət elə seçilir. Yaxın vaxtlarda isə abidənin konservasiyasına başlanılacaq. Milli mənəvi dəyərlərimizin qorunması və təbliğinə xüsusi önəm verən, ölkə və dünya əhəmiyyətli tarixi abidələrin bərpası, Azərbaycan mədəniyyətinin xaricdə tanınması sahəsində böyük addımlar atan Heydər Əliyev fondu tərəfindən Nəsimi ilə çərçivəsində dahi şairin qardaşı Şah Xəndanın dəfn olunduğu Şamaxı rayonundakı Şah Xəndan qəbə stanlığındakı türbənin ətrafında aparılan geniş abadlaşdırma işləri zamanı böyük hissəsi torpağın altında qalan türbənin ətrafı qazılaraq torpaq başqa əraziyə daşınıb. Abidədə olduğu kimi 800 güşəli döşəmə salınıb. Türbəni ziyarət edənlərin rahatlığı üçün türbənin ətrafında təmizlik və abadlıq işləri Avstriyalı bərpaçı memar Erik Pumerin rəhbərliyi ilə aparılıb.